Prezident İlham Əliyev 2021-ci ilin nizami ilə elan olunması haqqında sərəncam imzalayıb. Xatırladım ki, bu il dahi şair və mütəfəkkir Nizami Gəncəvinin anadan olmasının 880 illiyi tamam olur. Ölkə başçısı Yeni Mədəniyyət Naziri Anar Kərimovu video formatda qəbul edərkən bildirib ki, 2021-ci ildə biz Nizaminin 880 illik yubileyini qeyd edəcəyik. Yubiley həm Azərbaycanda, həm dünyada geniş qeyd olunmalıdır. Bu məqsədlə də Mədəniyyət Nazirliyi artıq müəyyən tədbirlər planının hazırlanması istiqamətində işləri başlayıb. Bu tədbirlər planı da təbii ki, həm epidemioloji vəziyyətdən də bilavasitə asılı olacaqdır. Biz ümid eləyəcək ki, karantin şərtləri xəfifləyəcəkdir və bizim beynəlxalq aləmə çıxışımız daha asanlaşacaqdır və Nizami Gəncəvinin yaradıcılığının tanınması ilə əlaqədar biz daha çox beynəlxalq tədbirlər keçirəcəyik və bu mədəni irsi, bu zəngin irsi dünya çapında daha geniş təbliğ eləyə biləcəyik. Qeyd edək ki, 1979-cu ildə Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycanın böyük şairi və mütəfəkkiri Nizami Gəncəvinin irsinin öyrənilməsini, nəşrini və təbliğini daha da yaxşılaşdırmaq tədbirləri haqqında qərar verilib. 2011-ci ildə Nizami Gəncəvinin 870 illiyi dövlət səviyyəsində silsilə tədbirlərlə geniş qeyd edilib. Ümumiyyətlə isə Nizami Gəncəvi tək Azərbaycanda yox, bütün dünyada qələmini tanıda bilmiş böyük mütəfəkkirlərdən biri olub. Eyni zamanda onu da qeyd edək ki, ölkə başçısı İlham Əliyev tərəfindən Şuşa Azərbaycanın mədəniyyət paytaxtı elan edilib. Şuşaya mədəni ruhu qaytarılacaq və bütün mədəniyyət infrastrukturları bərpa ediləcəkdir. Məryəm Qafarzadə qeyd edir ki, artıq bununla bağlı bir sıra layihələrə də start verilib. Yurda qayıdış adlanan yeni bir layihəmiz var. Bu layihə çərçivəsində Qarabağ elində yaşayan bizim soydaşlarımızın uzun illər boyu Qarabağda həyata keçirdiyi adət və ənənələrin dirçəlməsinə bağlıdır bu layihəmiz. Bu layihə çərçivəsində biz ictimaiyyətə müraciət etmişdik və dəvət eləmişdik ki, həmin eldə yaşayan bizim soydaşlarımız yaddaşlarında qalan adətləri, ənənələrini, orada həyata keçirdiyi bayramları, bayram ədət-ənənələrini, həmçinin deyimlər ola bilər, xüsusi bayatılar ola bilər, laylalar ola bilər. Hansı ki, məhz Qarabağ elinə, Qarabağ torpağına aid olan xüsusi adətlərdir ki, bizim insanlar onu yaddaşında yaşayır, amma təəssüf ki, son 30 ilə yaxın bir dövrdə Qarabağ elindən, o torpağından, suyundan, havasından uzaq olaraq həmin adət-ənənələri yalnız yaddaşlarında yaşayırlar. Biz Mədəniyyət Nazirliyi olaraq bu materialları hal-hazırda topluyuruq, şəkilləri, foto, video, audio materialları topluyuruq və məqsədimiz də ondan ibarətdir ki, həmin bu adət-ənənələri dirçəldək və bu mədəniyyət ruhumuzu yenidən Qarabağa, yenidən Şuşaya qaytaraq. Qeyd edək ki, bundan sonra da Şuşanı əvvəlki vəziyyətinə qaytarmaq üçün bu cür layihələr davamlı xarakter alacaqdır.